Hər vaxtınız, hər anınız xeyir olsun, əziz və dəyərli Kanal 3 izləyiciləri. Kanal 3 efirində Açıq Söz proqramının sentyabrın 26-sına olan buraxılışını sizə təqdim edirik. Əziz izləyicilər, bugünkü verilişimizi tərtər olaylarına həsr edirik. Əslində, 27 sentyabr axşamı biz daha çox uğurlarımızdan danışmalıydıq, amma unutmayaq ki, şəhid olan, həyatını itirən hər bir valideynin acısı da bizimdir və tərtər məsələsi hələ də bizim qəlbimizə kölgə düşürmək istəyir. Ona görə tərtər məsələsi aydınlaşmalıdır. Tərtər məsələsində adı çəkilən komandanlar öz haqq etdikləri cinayətə görə öz haqq etdikləri cəzanı almalıdırlar. Tərtər məsələsinə görə, əziz izləyicilər, kim məsuliyyət daşıyırsa, kim cinayət törədibsə, hansı vəzifədə olmasından asılı olmayaraq, qanun qarşısında cavab verməlidir. Və biz bu məsələyə biganə deyilik. Hətta ən xoş anımızda belə o cinayəti, o acı olayı unutmağa haqqımız yoxdur. Əziz izləyicilər, biz zaman-zaman efrimizdə tərtər cinayəti ilə bağlı son durumu sizlərə təqdim etmişik. Tərtər cinayəti ilə bağlı hüquqşünasların, ictimai xadimlərin, siyasətçilərin, ziyalıların, jurnalistlərin, və digər peşə sahiblərinin düşüncələrini paylaşmışıq. Bugün tərtər analarını işləyəcəyik və tərtər analarının fəryadına Avropada yaşayan soydaşlarımızın reaksiyası. Ümumiyyətlə, tərtər məsələsi Avropada necə əks-səda doğurdu? Avropada yaşayan soydaşlarımıza bağlanacaq. Hal-hazırda canlı bağlantımızdan tərtər cinayətində həyatını itirən, övladını itirən Validə Əhmədova, eyni zamanda yenə də tərtər cinayətinin qurbanlarından birinin valideyni Məhsəti xanım Hüseynova və İsveçdən bizə çox dəyərli dava yolçuları, Milli Azadlıq Hərəkatında böyük imzalar olmuş insanlar bizə qatılıblar. İsveç-Azərbaycan Federasiyasının İdarə Heyətinin üzvlərindən Teymur Eminbəyli və ötən il təsis olunan Milli Hərəkatçılar Birliyinin təsisçilərindən olan Hörmətli Müxrəddin Səli. Hər birinizi salamlayıram və 27 sentyabr münasibəti ilə hər birimizə təbrik etmək mənim borcumdur. Amma öncə şəhidlərimizi sayıq və sevgili anırıq. O cümlədən tərtər cinayətində qurban gedənlərin ruhu şad olsun deyirik ki, heç olmasa bəzi torpaqlarımız geri alındı. Amma orada problemlər çoxdur. Qarabağla bağlı hər gün danışırıq. Təbii ki, əgər tərtər cinayətinə doğru düzgün qiymət verilməyibsə, Qarabağdakı problemlərimizin də kökünü elə orada axtarmalıdır olar. Bugün öncə tərtər analarını eşidək, validə anadan başlayaq. Nələr baş verir? Təxminən bir ay öncə sizinlə görüşdük. Bir ay olmaz, bir üç həftə olar. Bu üç həftə ərzində hansı dəyişikliklər baş verdi, hörmətli validə xanım? Sonra təbii ki, sizdən sonra Məhsəti xanımı eşidəcəyik. Buyurun, efirdə. Validə Əhmədovadır. Bir daha təkrar edirəm və üzündü içində təkrar edirəm ki, övladı tərtər cinayətinin, tərtərdəki işkəncələrin qurbanı olan Validə xanım. İzləyicilərdən tək istəyimiz, verilişimizi bəyənin, paylaşın ki, bu anaların fəryadı yerdə qalın. Buyurun. Salam, axşamınız xeyir, Rüfət bəy. Hər birinizi salamlayıram, qoraqlarımızı salamlayıram. Bizi dinləyən bütün Azərbaycan xalqını buradan salamlayıram. Haqqın yanında olan hər bir kəsə buradan hələ öz xüsusi təşəkkürümü bildirirəm. Nə yaxşı ki, varsınız Rüfət müəllim, nə yaxşı ki, sizin kimiləri var, nə yaxşı haqqın yanında olan insanlar var ki, bu günləri bizim haqq səsimizi dünyaya çatdırırsınız, ələl xüsus prezidentə çatdırırsınız. Sağ olun, var olun, yenə deyirəm, bir daha hər birinizin axşamı xeyir olsun. Lazım. Xeyir olsun, Validə xanım. Hər halda biz çatdırırıq, amma hanı eşidən qulaqlar, biz onu gözləyirik ki, sizin məsələyə bir reaksiya olsun. Reaksiya varmı? Bugün nədir durum? Belə, sizə də məlumdur yəqin ki, hər bir kəsə məlumdur ki, biz 20 bu il 20 sentyabrda ərizə vermə mərasimi bütün bu zərər çəkənlər və öldürülmüş, orada işgəncə öldürülmüş hərbiçilərin valideynləri və yaxud da ki, uyğunsuzluqla qırağa vurulub atılan bizim qəhrəman oğullarımızın və yaxud da ki, işgəncə eləyib öz əleyhinə ifadə alıb 15 ildən, 12 ildən, 20 ilə qədər
iş verir, bu saatte günahsız yerdə içəridə yatan oğlanların valideynləri ərizə hazırlamışdıq. 20 sentyabrda, yəni biz baş prokurorun qarşısında, bütün dünyanın gözü qarşısında o ərizəni təqdim edəcəkdik. Lakin bizim bildiyiniz kimi komitanımız kapitan Elmar Allahverdiyev çağırıldı və yüksək səviyyədə, yəni o bizə açıqlama vermədi. Dedi ki, açıqlama o vaxt verəcəm ki, əgər haqq yerini tapsa, yox, tapmasa, onda açıqlama verəcəm. Amma bizdən xahiş etdi ki, mən sizdən xahiş edirəm ki, o yüksək səviyyədə məni qəbul ediblər. Bu ərizə vermə mərasimini 20 gün, 15, hələ 15 gün deyilibdi. 10 gün, 15 gün, biz dedik, laf 20 gün gözləyirik. Qoyun bunun hüquqi qiyməti verilsin, haqq yerini tapsın. Yenə də biz buna baxmayaraq, yəni övladı öldürülmüşlər, mən təmsil edirdim. Yoldaşı, hərbiçi yoldaşı öldürülmüş Rəvana xanım təmsil edirdi və işgəncə verilib, öz əleyhinə ifadə verilib, günahsız yerə şərlənib içəri qoyulan hərbiçilərimizin adından isə Nasir Əliyev və yaxud da ki, heç bir yəni əsasları olmadan ağır işgəncələrə məruz qoyulub, uğunsuzluqla qırağa atılan kapitanımız Vaqif Abdullayev və Elmar Allahverdiyev. Biz ondan başqa biz heç xəbərsiz idik. 3 nəfər də ondan başqa 8 nəfər yenə də ərizə verməyə getdik baş prokuroruğa. Bəli, bizi qəbul etdilər, ərizələrimizi götürdülər. Sizə deyim ki, biz gec getmişdik ora. Çünki həmin vaxtda ora gələnlər çox olacaqdı. Biz çalışdıq ki, yəni bizim üstümüzə düşən missiyanı düzgün yerinə yetək, səhər bunu məna eləməsinlər ki, biz dedik yığışmayın, siz yığışdınız, ona görə bu alınmadı. Biz ona görə gec getdik, çünki xəbərdar olmayan ora insanlar bilirdi ki, çox insanlar gələcək. Ona görə biz gec getdik, yurtdan sonra getdik. Ki ərizəni də biz saat 6-nın yarısıydı, axşam üstü 6-nın yarısıydı ərizəni verəndə, tam sakitçilik, heç bir yanı səssiz, küysüz, sadəcə ərizəmizi verdik ki, bəli, biz siz deyəni eləyirik, riayət eləyirik. Ancaq indi görək qarşı tərəfin, cavabını gözləyirik hələ. Nəysə ərizəni verəndə, elə yarımız çölə çıxmışdıq, axırıncı 2 nəfər ərizəni verirdik. Dedi ki, dedilər, xəbər gəldi ki, hanı yoldaşlarımız? Dedi ki, getdilər artıq, dedi, dayandırıq. Yəni, bir 3-4 nəfər üzrə çıxmışdı. Biz onları geri çağırdı, dedilər ki, baş prokuror Kamran Əliyev sizi qəbul eləyəcək. Dedi, çox yaxşı. Qayıtdıq, heç 10 dəqiqə gözləmədik. Həqiqətən də bizi baş prokuror Kamran Əliyev özü qəbul elədi, 4-4. Yəni, nədir, yenə deyirəm, onsuz da hər birinə məlum idi. Yenə də bizdən soruşdu. Hətta mən orada baş prokurora belə bir söz dedim ki, ərizəmin axırına, arxasına dedim, yazmışam, lazım gələsi olsa, mənim bunun bir oyun olduğun, yəni mənim şəxsən hələ oğlumun tam günahsızlığını sübut edəcək bütün dəlil sübutlar əlimdə var. Dedim, ərizənin arxasına da yazmışam. Əgər araşdırmaq niyyətiniz olası olsa, hətta Allah mənd olsun, Murad bəy orada dedim ki, bilirəm ki, formallıdır, baxım yazsınız. Ona görə mən o qovluğu doldurmamışam. Elə özü orada da dedim, çünki dedim, mən indiyənə qədər yan döymədiyim qapı qalmıyor. Sizdən qabaqla baş prokurorunu da qəbuluna düşmüşəm, dedim, sizə məlumdur. Hətta prezident dedi ki, gedin, mən yoxlatdırmışam, siz o ailəyə zulüm eləmişsiniz. Yəni, mənim tək salamat balam oydu. 3 uşağım təkcə salamatı sağlamım oydu. Gedin, o nə istəyir o ana, o xəbər, yəni bu elə-belə şayədə öldü demək istəyirəm. Birinci, ikinci adam arasında olan söhbətdir, şəxsən İlham Əliyev özü. Bizim yuxarıda səviyyədə bir qohum vardı vəzifəli, demişdi ki, gedin bu uşağın şəhidliyini verin. Orada dedim mən bunu baş prokurorluğa, 10 gün müddətinə dedim, məni Tərtər Hərbi Məhkəməsi sədri İlqar Quluyev apardı Ali Məhkəmənin sədri Ramiz Rzayevin qəbuluna. Oradan keçdi, mən orada nələr baş verdiyini sizin çox vaxtınızı almamaq üçün deyirəm. Orada dedim, ondan sonra Ədliyyə Naziri Fikrət Məhmədov çağırdı, sonra özü çağırdı. Nəysə deyəcəyim oldu ki, biraz qısa deyim, 10 gün müddətinə həmişə dedim, belə olub, baş prokuror dedim, elə bil ki, xeyirlə şər qabaq-qabağa döyüşür. Həmişə də şər qüvvələr qalib gəlir. Biz gözləyirik ki, haqq yerini tapacaq, həqiqətən də o vaxt 10 gün müddətinə elə əlayağa düşmüşdülər ki, elə bildim ki, elə həqiqətən də oğlumun şəhidliyi veriləcək, haqq yerini tapacaq. Ancaq bu 10 gündən sonra hər şey dayandı, həmişəki kimi, nətər ki, bizi aldadırdılar. Bax, yenə də görün, mən bunu əgər şəxsən prezident İlham Əliyev özü birinci, ikinci adamı dedirtməsə idi, mən yenə inanmazdım ki, bu şayiədə bizi aldadırlar. Amma həqiqətən şəxsən özü demişdi, gedin Elçin Quliyevin şəhidliyini verin. Bunlar prezidenti də işitmədilər. Mən bir ay demişdilər gözləyim, mən bir ay 20 gün gözlədim. Nəysə, bunu baş prokurora dedim. Hətta dedim ki, mən o vaxt dedilər ki, ay, Avropaya vermə qərardan şikayəti. Dedim ki, qərarın altından yazılmışdı ki,
Mən bu Kamran Əliyevə dediklərimi deyirəm. 10 gün müddətində yuxarı prokurorluğa, yəni baş prokurorluğa. Baş prokurorluğun yuxarı bir prokurorluq yoxdur ki, bir də Bakı Hərbi Məhkəməsində şikayet edə bilərsiniz. Mən eyni vaxtda, eyni gündə bütün sənədlərim əlimdə var. Həm baş prokuror Zakir Qaralova, həm də Bakı Hərbi Məhkəməsində şikayet verdim. Zakir Qaralov şikayet elədiyim hərbi prokuror Xanlar Vəliyevdən şikayet eləmişdim. Qaytardı mənim ərzəmi göndərdi hərbi prokuror Xanlar Vəliyevin üstünə. Yəni baxmadı. Bakı Hərbi Məhkəməsi isə Rüvət müəllim, məhkəməni keçirtmədi. Mən orada yenə dava elədim ki, niyə keçirtmirsiniz məhkəməni? Mənim bu qədər əlimdə sənədlərimə kim baxacaq? Dedi ki, oranın Bakı Hərbi Məhkəməsinin sədri qatı dedi ki, mən yaxşı baxmadığım üçün, mən düzgün məhkəmə aparmadığım üçün apellyasiya şikayət verirsən. Ged apar apellyasiya şikayət ver. Baxın, bir hakimin verdiyi cavablara bax. Mən həmişə ən yaxşı halda eşitdiyim cavab budur da, ən yaxşı halda. Baxın. Mən onu apellyasiya məhkəməsinə bildirdim. Bir şey sizdən soruşmaq istəyirəm. Kamran Əliyevlə konkret ayın neçəsi görüşmüsünüz? 20-si günü. 20-si günü görüşmüsünüz. Təxminən 3 ay öncə, may ayı idi. May ayında 3 aydan da çox da 4 ay olur artıq. Kamran Əliyev tərtər işi ilə bağlı baş verənləri haykü yalan adlandırmışdı. Heç sual verdiniz mi Kamran müəllim? Siz niyə görə bu olaylarla bağlı haykü yaradılma, haykü kimi dəyərləndirirsiniz. Halbuki sizi qəbul eləyibsə, deməli Kamran Əliyev özü bunu haykü kimi qəbul eləmir. Belə bir orada dialoq oldu mu? Qısa zəhmət. Orada dedi bir kəlmə işlətdi ki, istədi ki, dedi, elə dedi, sözdə ağzında qaldı. Yarımçıq kəsdim ki, axı cinayətkarlar tutub dedim, xeyr, heç kəs tutulmuyubdu. Dedim, burada zərər çəkənlərdən çox cinayətkar var burada. Tutulan 5 nəfər idi, dedim. Müharibə başlayanda 27 sentyabrda boşladığınız güya ki, döyüşən oğlanlar çatışmamazlığı var. Halbuki o vətənin yolunda canına keçməyə hazır olan oğlanlar var, şəhərin içəri qoyulan oğlanlar var. Ha? Nə qədər çalışdılar ki, biz də döyüşmək istəyirik, biz də bu vətən yolunda ölmək istəyirik. Onları boşlamadınız. Amma cəmiyyətə bir gün belə boşlamaq olmaz. O cür işgəncələr vermiş, neçə də minlərlə hərbiçi işgəncə vermiş alçaqlar dedim hərbiyə boşladınız. Getdi döyüşsün, hər də rütbəsini qaldırdınız. Mən bir də onun o cavabı konkret o siz dediyiniz kimi, o söz demədim belə demişsiniz. Amma dedim ki, siz bilirəm ki, baxmayasınız. Bilirəm ki, dedim, formallı bir şeydir, biz bunu formallı veririk ərzəri. Baxası olsanız çağırarsınız, mən sizə nə qədər lazımdır dəlil sübut verərəm. Yəni ki, mən o sözümü yerdə orada, bəli. Aydın, bəli. Çox təşəkkür edirəm Validə xanım. Yenə də sizinlə sualımız olacaq. Mən Məhsəti Hüseynova bizim efirdə ilk dəfədir. Mən bilmirəm, dəfələrlə cəhd eləmişik. Məhsəti xanımın internet problemi olub. Yəqin ki, kanalın izləyiciləri üçün də maraqlı olar. Ürək ağrıdan şəkildə maraqlı olacaq. Yəni, tərtər cinayətində şəhid olubsa, qurban gedibsə əziz oğlunuz, bunun nəyi maraq doğura bilər? Təbii ki, insanların marağı ona görə olur ki, qoy görsünlər ki, bizim aramızda hansı vəhşilər yaşayıb, hansı işgəncələrə məruz qalıb bizim övladlarımız. Məsəd xanım, qısa olsa öz övladınız haqqında məlumat verərdiniz. Nə baş verib, harada olub, adı nədir, familiyası nədir? Təbii ki, biz tanıyırıq izləyicilərin üstündə maraqlı olar ki, və siz nə gözləyirsiniz? İllərdir, artıq 5 ildir ki, siz savaş verirsiniz, mübarizə aparırsınız onların haqqını qaytarmaq üçün. Nəyi gözləyirsiniz? Sonra İsveçdəki soydaşlarımızı eşidəcəyik. İsveçdə yaşayan soydaşlarımız, Müxrəddin və Teymur bəylər bu olay haqqında fikirlər deyəcəklər. Buyurun, Məsəd xanım eşidək. Salam, ben her birinizi salamlayıram. Mən Hüseynov Məhsəti, Hüseynov İsmail İntiqam oğlunun anasıyam. Oğlum kəşfiyyatçıydı, gizir kəşfiyyatçı. 2016-cı ilin iyul ayının 28-də oğlum kəşfiyyatda olarkən erməni snayperini öldürür və erməniyə məxsus 1464 dənə sursat və silahı ilə bir yerdə gətirir, öz hərbi hissəsinə təhvil verir. Və bundan xeyli bir müddət keçəndən sonra 2017-ci ilin may ayının 17-sindən 18-inə keçən gecə evimizə 4 dənə polkovnik gəlir. Gecə saat 3-də idi. Onlar tərif başlayırlar yağdırmağa ki, oğlunuz qəhrəmandır, oğlunuzu prezidentin yanına aparırıq. Və oğlunun bütün sənədlərini, bütün şəkillərini, kompüter, notebook, telefon nə var idi, hamısını yığırlar və
Ve deyirler ki, oğlunuz qəhrəmanlığına görə prezident onu gözləyir. Şəxsən polkovnik Ülvi Əhmədov şkafı açır, o baxır və deyir ki, İsmail, ən yaxşı paltarını giyinməlisən, sən prezident qəbulundan gedirsən. Yaşlı cavan olan polkovnik isə qayıdır ki, ayaqqabının üstündə toz olmasın, sən prezident qəbulundan gedirsən. Mən onlara deyəndə ki, siz kimi anladırsınız, gecə 3-də bəsin, yəni gəlirsiniz, dedilər, bibi, siz bizə inanmırsınız, prezidentin əmridir. Ona 3 mərtəbəli villa, Lexus maşın, sizə axrana, çünki ermənilər bu uşağın başına xeyli miqdarda pul qoyubdular. Və yaxşı bir iş, prezidentin yanında axrana da yaxşı bir iş. Mən onlara qətiyyən inanmadım, amma yenə də onlar bütün hər şeyi yığdılar və səhər saat 5-də Ülvi Əhmədov aynadan baxıb dedi, işıqlaşır, biz buradan getməliyik. Və uşağı da götürüb getdilər. İnansız, 2 həftə mən uşağı hər yerdə axtarırdım. Bircə ona görə bilirdim ki, hərbi prokuratura ola bilər. Çünki Ülvi Əhmədovun əlində hərbi prokuraturanın paltarı var idi. Yerdə qalanlar sadəcə elə belə hərbi formadaydılar, gələnlər. 2 həftədən sonra mənə məktub gəldi Bakı Şəhər Hərbi Prokurorluğundan ki, oğlunuz vətənə xəyanətdə ittiham olunur. Və mən həmin gündən başladım məktubları ünvanlamağa, prezidentə, vitre-prezidentə. İnanırsınız, mən haradasa ay yarım heç kimlə xəbər tutamadım. Heç kimdir, nədirlər, haradanlar elə. Sonra məni çağırdılar hərbi prokuraturaya, məni general Şəfaət İmranov qəbul elədi. O da məni qəbul elədi, çox hörmətlə danışdı. Sadəcə onun verdiyi suallar nə mənə, nə mənim oğluma aid deyildi. Bizdə ailə problemi olduğu üçün biz ayrılmışıq. Onun bütün sualları uşağın atasına aid idi. Və sonra mən dözmədim, dedim ki, biz ayrılmışıq. O sualları mənə verməyin deyəndə dedilər ki, onda niyə bir ili uşağı onun yanına qoymuşdunuz, icazə vermişsiniz. Dedim, atasıdır, icazə verməyə lazımdır. Ürcə bunu özləri bilər. Qoy atadır, gedib kim, nə təhsilər görüşsünlər. Və bundan sonra da 4 ay mən heç kimdən xəbər tutmadım. Oğlumdan heç bir 4 aydan sonra mən oğlumun səsini eşitdim. 4 aydan sonra oğlum mənə zəng eləyirdi ayda bir dəfə, bircə dəqiqəlik. Mama, narahat olma, mən yaxşıyam. Və düz mayın 17-si 2018-ci ildə mənə zəng olundu ki, təcili gəl Kürdəxanaya mama. Mən Kürdəxanaya aparıldım. Getdim Kürdəxanaya, oğlum birdən çox yaxşı görkürdü, amma mən onu qucaqlayanda o mənə bircə söz deyirdi, uçuna-uçuna deyirdi ki, mama, işgəncələr, işgəncələr, işgəncələr. Qucaqladım, dedim, narahat olma. Dağındayam, mən əlimdən gələn eləyəcəm. Sadəcə söylə nə baş veribdi. O bütün işgəncələrdən yadında, nə deyim, həyəcandan nə yadındaydısa onu söylüyordu. Ona verilən toklardan, onun nətər ayağından asıb başını suya, topu suya salırdılar. Nətər ayağının altından onu deyirdi ki, bilmirəm nə iynəsiydi, amma ayağımın altından vururdular. Məsəd xanım, özür istəyirəm. Bəli. İşgəncələr harda həyata keçirilib? İşgəncələr? Ya hər bir hissədə, onu deyin zəhmət olmasın. Hə, oğlum bir də onu dedi ki, evdən onu aparanda onu tərtərdə... keçmiş hərbi Zabroşanla bir dənə hərbi hissiyə apardılar. Deyir, orada çoxlu sayda minlərdən hərbi işçi var idi və orada tərtərdə köhnə gərərgah orada deyir, ona başlarlar işgəncə verməyə. Orada Şəfaət İmranov da olubdu, onun əmri ilə olubdu. Əmrah Mehdiyev özü görüşüb Gəncə hərbi prokuroru ki, sənə demişdim ki, biz ha vaxtsa görüşəcək, biz görüşdük. Və orada işgəncələr başlayıbdı. Ən ağır işgəncələr, oğlum bu yaxınlarda mənlə danışanda, mən Qurban Məmmədovun proqramında onu dedim. Dedim, oğlum dedi ki, o vaxtı mən məcbur oldum. Dedim ki, əvəzimdən kağızlara imza atın, o vaxtı
diye bütün işkencelere dözdüm. Tokada, dövülmeye de dubin kaynatan, lomlağını, demir dubin katan, astırdılar, iğneliyirler diye her şeye dözürdüm. Deyir, məni saldılar bir otağa, orada 7 nəfər deyir, hərbiçi, anadan gəlməlüd. Hamısı dəmir ulundan zorlanırdı. Qışqırıq, fəryat deyir, hər yerdən biriydi. Deyir, onlara baxanda deyir, bildim ki, bu sınaqdan keçəməyəcəm, onun üçün dedim ki, ərzələrə özünüz imza atın. Oğlum ona görə tələb edir ki, onun imzalarını yoxlasınlar, çünki oğlumun imzası döyürdü. Və bir dənə öz əskərini, hasından ki, o kəşfiyyata getmişdi, onu gətirirlər və onu məcbur edirlər, oğlumun üzünə dursun. Birinci oğlan deyir, yox, sınır, onu aparırlar əskər ayrı bir otağa. Orada uca zorlama prosesi baş verir və gətirirlər, o həmin hərbiçi deyir ki, bəli, İsmail Hüseynov məni apardı və dəfələrlə orada zorladı. Və bundan sonra oğluma Bakı Şəhər Hərbi Məhkəməsinin qərarı ilə 15 il iş azadlıqdan məhrum etdilər. Neçə dəfələrlə böyrəyindən ağrılar oldu, əməliyyat olundu, potensial xidmətinin tibbi bölməsində və indi də 12 saylı cəza çəkmə müəssisəsindədir. Bilirəm ki, Məhsəti xanım, mən belə başa düşdüm ki, sizin oğlunuzu etmədiyi cinayətə görə həbs eləyiblər, eləmi? Bəli. Mən belə yəni, boynuna qoyurlar ki, çünki tarix gəldi 2018-ci ilə çıxdı. Bununla bağlı indi Validə xanım burada yoxdur. İsmail Hüseynovun adı digər siyahılarda necə hallanır? Bu bizim üçün çox maraqlıdır. Əgər Validə xanım olsaydı, eşidərdi, indi Validə xanımı mən görmürəm efirimizdə. Lütfən Validə xanım... Uşağın adı tərtər işində hallanır və bunu Avropada uca siyasi məhbus kimi götürdülər. Zərər çəkmiş, indi bilmirəm, onlar zərər çəkmiş gedir, getmir, onlar vətən xaini. Vətənə xəyanətdə ittiham olunur oğlum. İki dənə madə vətənə xəyanətdir. O 13 madədir, 13 madədən ikisi vətənə xəyanətdir. Və kimə nə sübut edə bilər? Əlimdə Xəcər, Rüfət bəy, əlimdə sənəd var. Onlar hər bu kəşfiyyata gedib gələndən sonra Gəncə Hospitalının tibb ekspertiza rəyi var. Onlar yoxlanılmışdı və yazılmışdı ki, Orucov Namiq Natiqoğlu heç bir cinsi zorakılığa məruz qalmayıbdı. Məhkəmə bunu qəbul eləmir. Məhkəmə Bəli. Buyurun, buyurun. Mən məhkəmə o işgəncələrdən sonra Orucov Namiqin tibb ekspertizasını qəbul edir. Buyurun. Aydındır. Belə çıxır ki, qurban veriblər də sizin oğlunuzu. Mən istəyərdim Bəli. Validə xanım bu məsələyə çox qısa bir dəqiqə ərzində fikrini bildirsin. Sonra keçək verilişimizin qonaqlarını eşidək. Validə xanım, Məhsəd xanımın oğlu, sizin oğlunuz işgəncələrin qurbanı olub. Məhsəd xanımın oğlunu isə işgəncə verməkdə suçlayaraq, əslində Məhsəd xanımın dediyinə görə boynuna qoyublar o cinayəti. Yəni, hətta burada çox qəribə bir paradoksallıq var. Yəni, orada casusluqda ittiham edilənlərə də işgəncə verilib, casusluqda ittiham edilənləri döyənlərə də, döyülməkdə ittiham edilənlərə də işgəncə verilib. Çox qarmaqarışıq bir olaydı. Mən ona görə deyirlər ki, əsrin cinayəti, hörmətli Ərastun bəy bunu əsrin cinayəti deyir. Məhsəd xanım oğlu ilə bağlı sizdə nə məlumat olub, Validə xanım? Bilirsiniz, Murad bəy, bu artıq bütün dünya məlumdur ki, burada heç bir cəsusluqdan bir nəfər də olsun belə. Mən həmişə deyirəm, bax, 2000-ə yaxın hərbiçini biz hələ bildiyimiz budur, daha çox olub. İşgəncədən keçdi, ət maşından keçirdilər. Baxın, öldürdüklərini öldürdülər, öldürmədiyinin mənəviyyatını qırdılar. Bir neçəsini döyüşən oğlanları, xüsusən aprel döyüşündə, işgəncə uyğunsuzdan burada qırağa turladılar və 25 nəfər güya vətən xaini tapdılar bu 2000 nəfərin içində. 25 nəfər şəriyib tuturlar. Bax, nətə, bir də Məhsəd xanımla oldu. Nətə, elə soruq ki, mən məsələn, Əhmətli Müşfiqün adını çəkin burada. Onu 7 aylıq bağışlayın, hamınızdan üzr istəyirəm, təzə evlənmişmiş, 7 aylıq yoldaş hamiləymiş. O bütün, o bayaq Məhsəd xanım dedi ki, işgəncələrin hamısına dözdü, amma o vəziyyəti görəndə deyib ki, mən ona dözməyəcəm, gətirin qol çəkim. Baxın,
Əhmədli Müşfiq isə hər işgəncəyə dözüb, komaya düşüb, nə olur, nə olur, nəsə hamının başına gələnlərdən. Axırda deyiblər ki, sənin yoldaşın 7 aylıq hamilədir, gətirib gözünün qabanda. Yenə deyirəm, hər birinizdən üzr istəyirəm, o sürətlə belə-belə yəcəyik, gözünüzün qabanda zor yəcəyik. Onda deyib ki, nə edirsiniz, qol çəkirəm, gətirin. Onun əl yazmasını yəqin ki, hər yerdə sizlər də bəlkə də oxumuş olarsınız. Yəni, gətirin qol çəkirəm, mənim ailəm bu işə qatmayıb. Ata ana ilə hədələnibdir. Hətta siz eşitdiniz ki, qorxmaz 8 yaşında qızın ona olmazı müsibətin eləyiblər. Yəni, insanlıq qeyrə, onsuz da hamısı insanlıqdan kənar idi. Bu insanlıq əleyhinə bir cinayətdir. Nəinki əsrin cinayətdir, bütün dünyada insanlıq əleyhinə bir cinayətdir. Olmazın işgəncəsini verəndən sonra, yəni qeyri-adi bütün olmazların hamısını eləyəndən sonra, onlar dediyini deməyəndə deyirlər ki, 8 yaşında qızını gətirmişik, 5 dənə dəskərə əmr eləyirlər ki, gəlin bu qızı bunun gözünün altında, 8 yaşında qızcığazı. Onda deyib, nə istəyirsiniz eləyin, mənim uşağımın işiniz yoxdur. Bax, bunlar bu cinayəti, əgər niyə törədirlərsə, niyə bunlar bu qədər, özdə 11-ci il, 12-ci il, 7-ci il filan, onlar 30 ildə bu xalqa etdikləri xəyanəti, bu dövlət etdikləri xəyanəti, özlərinin etdikləri xəyanəti, öt bastır eləmək üçün öz hərbçilərinə işgəncə verib onların bu həmin bu ölənləri, bu işgəncələrin və şərəf tutanları üstünə qoymaq üçün elədilər. Bu cinayəti ona görə törətdilər ki, özlərini duruya çıxartsınlar. Amma Allah harada görmədilər Rüfət müəllim. Allah harada görmədilər ki, o müsibət heç vaxt mümkün deyil ki, batsın. Baxın, bunlar aprel döyüşünü araşdırırlar. Mənim oğlum aprel döyüşünə iştirak eləməyibdi. Bunları 3 nəfər, mənim oğlumun qərarında adı çəkilir, üçü də sağdır, əlimdə yaz ərizəsi var ki, mən Quliyev Elçini tanımıram. Quliyev Elçini məktəb oğlunu tanımıram. Bunlar yazdıqlarında, bunların ağaları o qədər böyüymüş ki, ağaları. Bunlar heç yazdığını hamıya eyni şey yazıbdır. Sadəcə adlar dəyişilibdir. Bütün zərər çəkənlər, öldürülənlər, işgəncə alınanlar, siz yoxlayası olsanız, məsələn, mənim oğluma yazılığa qərar, o minlərdən hərbçilərə yazılıbdır. Sadəcə adlar dəyişilib çoxunda. İnanın ki, hərbiyə hansı gün getdiyi onu da səhv edirlər. Bunlar da tür maraqlı olmuyor. Bunlar da elə bir ki, heç bunların sorğu-sual yox. Birincisi, sizə deyim ki, heç ola özləri insan dölmüş bu işgəncələr sayanda, biraz danışanda mənim sözlərim çox olur, vaxtınızı çox alacaq. Valide xanım, çox, yəni tablo göz önündədir. İnanın, siz danışdıqca mən həm xəcalət çəkirəm, həm ölüb dirilirəm. Mən düşünürəm ki, mənim əziz qardaşlarım, həm Teymur bəy, həm Fəddin bəy, məndən qeyri halda deyillər. Yəni, mənim kimi düşünürlər, üzülürlər, biraz da onlarda qürbət hissi var, biraz da daha çox narahat olurlar. Onları eşidək. Bir cümlə deyim, Rüfət bəy, bir dənə əlavəm olsun. Bir əlavəm olsun. Buyurun. Baxın, mən burada indi hörmətli ziyalarımız oturub, onlara uyğun bu sualı verirəm. Bəlkə mən savadsızam bilmirəm. Öz hərbisini komandirləri, kombatları, öz generalı işgəncə eləyir ki, üç cür şərt qoyur qabağına. Ayrı çıxış yolları olmayıb onların. Bunu onlara deyirəm ki, bəlkə bilmirlər desinlər. Ki, o üçün birinə yer durmalıydı. Ya özün şərləməlisən ki, mən erməni işləmişəm, erməni məni belə-belə eləyibdi. Ya hərbiçi yoldaşın, dostun dediyin üzünə durmalıydın ki, sən erməni işləyirsən, erməni sən belə-belə eləyibdi. Ya da işgəncə altında ölməlisən. Bunu, əgər onlara deyirəm, ayrı bir bəlkə də oğurluq qoysaydılar, nə bilim, nə hər nə qalma, hamısı asanlıqla qol çəkərdilər. Amma Azərbaycanın görünü, oğlanlar nə cür oğlanlardır ki, vətən xaini görünü nə ağır addır ki, ölümünə, qırıq-qırıq ölümünə razı olubdur. Hətta indi mən biraz, mənim oğluma orada olubdur, Babək Səhmətli falan, o yüksək rütbəli, hər prokurorluq olub, 15 dənə bağışdan yerə üzrəm, köpəklər tökülüb üstünə ki, bir dənə əli bağlı, gözü bağlı, ayağı bağlı oğlanın üstünə ki, onun kambriqi, o bir səhər şrankla dönmüş, onun kambriqi də təpi ilə çırpılmış ki, denə ki, hansı bugünkü kod nədir? Üçcə gün, onu da onlara mən giriş üçün deyim ki, bu hansı hərbisinə kişkəncə olunacaqdır. Onları yerdəşmə olunub, üç gündür mənim oğlan su maşını vermişlər. Təsəvvür edin ki, güya su maşının qarşısına yazıb qoyulmuş, baxın görün, 21-ci əsrə baxın, İftihar İcma quruluşunun tələblərinə bir baxın siz. Ki, sən su maşının qabağına yazıb qoyulmuşsa, kodu erməniyə verirmişsən. Erməni su maşı 3 gün. Bu əməliyyatı başlayanda verirlər, az su maşını mənim oğlum. Uca başlayanda, hazırlıq gedəndə yox. Məcburən, Daşqın Süleymanov verir. Mənim deyəcəyim odur ki, əgər öz kambriqi, öz kambatı, öz general işgəncə eləyir, öldürür və deyirsən, bunu deyilən erməni işləyirəm və hamısını birə-birə bunu deyim sizə,
ən çox buna görə deyirəm, istəyir hərbi prokurorun bu cinayətkar dəstənin üzvləri, istəyir müdafiə nazirin əməkdaşları. Birə-bir bir nəfər də olsun qalmıyor, hamısının vəzifəsi qalxır. Siz deyin görüm cavabdeh şəxslərin, əgər bu halda da bunlar tutulmalı cavabdeh şəxslərdir, istəyir bunu hərbi zəhərləri işləsin deyə həmin komandirlər cavabdehdir və yaxud da ki, heç işləməsin, sən hara baxırsan sənin hərbiçilərini işgəncəyib öldürürlər. Bu halda da bunlar cinayətdaşır, bu bir halda da bunlar cinayətdaşır. Amma bu nədir? Vəzifələri qalxır. Mən bunu dedim ki, yəni onlar üzv münasibətləri bilsin Rüfət bəy. Buyurun, soydaşlarımızı eşidək, dəyərli soydaşlarımız Müxrəddin bəy, Teymur bəy İsveçdən qatılıblar bizə. Teymur bəy, necə görünür? Hələ sizlə başlayaq, sonra Müxrəddin bəy də eşidək. Valla, adam dəhşətə gəlir, bilirsiniz. Mən Məsəd xanım da, Vadi xanım da salamlayıram. Mən onların timsalında bütün Azərbaycan analarına salamlayıram. Həqiqətən də tərtərdə bir genosid baş verdiyi görünür. Neçə aylardır bu söhbətlər düşübdür sosial şəbəkələrdə, televiziya ekranlarında. Və biz bunları dinlədikcə dəhşətə gəlir. Yəni, bu bizim soydaşlarımıza qarşı, özü də Azərbaycanın ən ləyaqətli insanlarına qarşı, ən mübariz, döyüşkən, vicdanlı, şərəfli, demək, vətəni qoruyan, çox olduqca dəyərli əsgərinə qarşı baş verib. Bu, bilirsiniz, cinayət həqiqətən orada var. Cinayət budur ki, əsgərlərimiz zorlanıb. Yəni, əsgərlərimizin proseslərə cəlb olunmasında güya ki, onlar hansı hadisələr törədilər, yox, onlara qarşı bir genosid törədilirdi. Bu 37-ci il hadisələrini biz oxuyuruq, soyqırım, necə deyə, repressiyaları oxuyuruq mətbuatdan, oradan, buradan. Heç o 37-ci repressiyalarında belə hadisələr olmuyor. Onda da olub, məsələn, ziyalı insanlara qarşı. Onda başqa bir sistem seçilib ki, Azərbaycan ziyalılarını məhv eləmək. Burada isə Azərbaycan ləyaqətli mərd insanlarını məhv eləmək, əsgərini məhv eləmək, əsgərin iradəsini sındırmaq. Yəni, aprel döyüşlərində həqiqətən də olan hadisələri gördük. Yəni, bizim əsgərimiz nəyə qadir göründü və ondan sonra gördülər ki, doğrudan bu Azərbaycanın mərd insanları, döyüşkən oğlanları əli silahsız da gedib erməninin canını ala bilir, erməninin məhv eləyə bilir, yəni vətənini qoruya bilir. Ona görə onun iradəsini sındırmağa qarşı yönəlmiş bir aktdır bu. Bilirsiniz, bu cinayət açılıbdır. Bu cinayət neçə vaxtı televiziyalı ekranlarından deməli səsləndirilir, sosial şəbəkələrdən biz görürük. Bu hər zaman da deyilir ki, bizim istəyirik səsimiz prezidentin qulağına çatsın. Və maraqlı burasında ki, Məsəd xanım maraqlı bir məlumat verdi ki, onun oğlunu, övladını gəlib evindən aparanda prezidentin adından aparıblar. Yəni, bu da prezidentin qulağına çatmalıdır ki, ay prezident, sənin adından istifadə edib gəlib aparlar. Amma bizim baxışımız başqa cür, yəni şəxsən mənim baxışım başqa cür ki, bütün bu cinayətlərin hamısının başında duran illa birinci şəxsdir. Çünki birinci şəxsin iradəsi olmadan bu qədər cinayəti insanlara qarşı törətmək mümkün deyil. Həyatında ola bilməz. Çünki hər kəs, əsgər belə bir şeydir ki, ona komanda verilməsə, o heç bir şeyi yerinə yetirməz. Demək ki, o adı çəkilən generallardır, adı çəkilən digər yüksək rütbəli insanlardır, adı çəkilən cəllatlardır. O insanlara işgəncə verən insan, bunların hamısına göstəriş yuxarıdan gəlibdir, birinci şəxsdən gəlib ki, bu cinayətlər törədin. Və birinci şəxsin də iradəsi olmadan bunları eləmək qeyri-mümkündür, olan iş deyil. Əgər bu belə deyilsə, kaş ki, belə olmayıydı, kaş ki, mənim dediklərim həqiqət olmayıydı. Bütün cinayət ortaqda olduğu halda niyə o insanlar cinayət məsuliyyətinə cəlb olunmur? Əksinə, deməli, validən amızın da dediyi kimi, yüksək vəzifələrə təyin olunurlar. Bu, özü budur ki, bu 51 cinayətdir bu. 51 cinayətkar 51 olurlar və Azərbaycan mərd insanlarına qarşı, döyüşən insanlarına qarşı, deməli, Qarabağda canını verəcək insanlara qarşı belə bir, deməli, axt törədilər, belə bir aksiyyət törədilər. Amma məsələ burasındadır ki, orada işgəncələrə məruz qalmış insanlar, deməli, onların iradəsini sındırmağa cəhd göstərir. Amma onlar yenə də görürsünüz, son o 44 günlük savaşda yenə də hamdan öndə getdilər, savaşdılar. Bu həbsdə olan insanların həbsdə bir gün qalması çox absurd bir məsələdir. Niyə həbsdə qalmalıdır? Əgər bu bütün ictimaiyyət bunu bilirsə ki, bunun günahı yoxdur, günahsız insanları niyə həbsə salmalıdır? Və bir də deməli bu hüquq sistemində belə bir şey var. Əgər o hər hansı bir deməli o törədilmiş bir cinayət deməli saxtalığı üzə çıxarsa, ondan sonra gedən proseslərin hamısı deməli ləğv olunmalıdır. Yəni bu insanlar görünür ki, burada həbsdə olan insanlara qarşı deməli yalançı şahidlik, hətta öz əsgərlərini üzə durdurmaq, öz şoförü sürücüsünü üzə durdurmaq.
İndi bəzi başqa verilişlərindən biz buna baxırıq. Öz sürücüsünü üzrə durdurmaq. Bunlar hamısı zorla deməli şahid edilmiş insanlarla. Sonra ailələrinə qarşı bu hadisələrin olması. Bu mən adam dəhşətə gəlir. Bu bizim ölkəmizdə baş verir. Və biz öz başımızı götürüb o ölkədən qaçıb getmişik bunların bu refleksiyalarına. Amma o insanlar qaça bilməyiblər. Qaça bilməyiblər. Qalıblar orada və onların ailələrinə qarşı baş verib. Deməli mən hətta bu hadisələr heç açılmamışdan deməli bu mətbuatda getməmişdən mən bir yazı oxudum sosial şəbəkələrdə. Neçə ay bundan qabaq idi. Orada bir qadın özü də deyəsən işləmişdi, hərbiçi olmuşdu və onun ərini həbs eləmişdi. Bunu aparmışlar onun üzünə durdurmağa. Oradan buraxmışlar qadını. Qadın deyə gəlmişdim, evə mənə heç kəs, dükandakılar belə çörək satmırdılar mənə. Deyir də vətən xaininin arvadıdır, vətən xaininin yoldaşı, vətən xaininin ailəsidir. Yəni bu dəhşətdir. 37-ci ildə belə bir repressiya baş vermir. 37-ci olan hadisələrlə bunu müqayisə eləmək belə mümkündür. Çünki olduqca dəhşətli hadisələrdir. İndi xaricdə də müxtəlif insanlar var. Xaricdə də diaspora nümayəndələri var. Biri nə bilim mən hər kəsə bir cür təsiri bu məsələ. Biri inanır, biri inanmır. Amma burada hər şey göz qabağındadır. Cinayət törədilibdir. Cinayət törədilib. Niyə ölkənin başçısı prezident bunlara niyə susur? Niyə dayanır? Məsələn, bayaqları Vadə xanımla Məsəd xanım dedilər, gediblər. Deməli, Kamran Əliyev baş prokurorları qəbul edib və yenə də prezidentin adından deyib prezident göstəriş verib. Demək ki, əgər bu hadisələrin indi də cinayət bu deməli cinayətin üstü açılmasa, yəni təbii ki, açılıbdır və hüququ deməli qiymətli alınmasa, demək burada mənim söylədiklərim həqiqətdir. O söylədiklərim budur ki, demək prezident özü də bu məsələdə deməli məsuliyyət daşıyır. Yəni prezident özü də bu məsələdə iştirak eləyibdir. Ona görə də mən yəni səbir diləməkdən də keçib. Adam səbir də diləyə bilmir. Yəni niyə bu olmalıdır? Niyə bu hadisə olmalıdır? Hadisə dediyimiz kimi təmiz, saf, ləyaqətli, dürüst. Məsələn, keçən dəfə Falkovi danışırdı, bilmirəm, hakanların birində danışırdı. O deyir ki, mən rüşvət almadığıma görə məni bu kökə salıblar. Sonra bir o kapitan danışır, deyir ki, bu Türkiyədə təhsil almış insanlara qarşı törədilmiş. Yəni, hər cəhətdə kasıb insanlara qarşı. Məsələn, biriləri rüşvət verib, gedib hərbiyə işə düzəlib vətənini qorumaq üçün. O insanların yerini satmaq üçün məsələn bunlar olubdur. Yəni arada gözünə qatıb hər deməli öz məqsədləri üçün hər cinayəti törədiblər bu insanlara qarşı. Yəni bu birbaşa necə deyirlər bu genosid məsələsidir. Genosiddir millətimizə qarşı. Xocalıda 500 neçə nəfər ölübdü. Biz tutaq ki o işgəncələrə məruz qalıb nə qədər insanlar. Burada 2000-dən çox insan ət maşından keçirilibdi. Yəni o bədəni güclü olub, özü güclü olub, iradəsi güclü olub nəsə əskərdilər, görürsən bəzən idmançıdırlar, mən idman edirlər, nə edirlər, tutaq ki, onlar öldürülmür, ölmüyüblər o işgəncələrdə. Amma o işgəncələrdə çox asanlarla, məsələn, biz sıravi vətəndaşlar ölə bilərlər o cür işgəncələr verilsə insanlar. Yəni, mən hesab edirəm ki, bütün Azərbaycanda olan insanlarımız məsələ laqeyd qalmamalıdır, bütün insanlar. Hətta sizi, Valide xanım, deyirlər ki, Avropa məhkəmələrinə verməyin bu məsələni. Məncə, heç dayanmaq da lazımdır, vermək lazımdır Avropa məhkəməsinə. Və bizdən də nə lazımsa, biz də bu məsələ Avropa məhkəməsində tutaq ki, bizim də getməmiz lazım olsa, biz də gedərik. Yəni, əlimizdən gələn işi biz də edərik. Diasporada olan insanlar, kifayət qədər ləyaqətli insanlar var. Bu məsələlər laqeyd olmayan insanlar var. Yəni, elə hesab eləməyin ki, siz orada təksizsiniz, orada kimsəsizsiniz. Ona görə dayanmaq lazım deyil. Deməli, vermək lazımdır Avropa məhkəməsində. Əgər məhkəmə prosesləri Ali məhkəməndə keçibsə, artıq vermək lazımdır Avropa məhkəməsində. Saxlamaq lazımdır. Çünki bir müddət keçəndən sonra gözə artıq deyəcək, hə, vaxtı keçdi, daha verə bilməzsən. Çünki Avropa məhkəməsində də bəzi hadisələrdən, deməli, onun müddəti var. O müddət keçmədən, deməli, olmaz. Yəni, ona görə müddəti gözləmədən vermək lazımdır Avropa məhkəməsində. Bilirsiniz, burada biabır olan Azərbaycan deyil. Burada biabır olan Azərbaycan insanı deyil. Burada biabır olan cinayət törətmiş insanlardırlar. Ki, niyə məsələn Azərbaycan insanına qarşı o cinayətləri törətməlidirlər? Təşəkkürlər, Teymur bəy. Bu qədər. Buyurun, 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 sözünüzü bitirin. Yox, yəni bu, mən dediyim bu qədər. Yəni, yenə də hər halda... Çox sağ olun. Sual olarsa yenə sizə qayıdacaq. Müxrəddin bəyə eşidək. Müxrəddin bəy, mən elə Teymur bəyə də soruşdum. Lütfən səsləri bağlayın, dostlar. Teymur bəy bağladı, təşəkkürlər. Müxrəddin bəy, Teymur bəydən də soruşdum. Təkrar sizdən bunu soruşmaq istəyirəm ki. Başımız xeyir. Bəylər xanımlar, Məsəd xanım, Valdə xanım. Çox üzüntü ilə dinlədim sizi. Ürəyim tutdu hələ biraz da. Çox ağırdı belə sözləri işitmək. Məsəd xanım, mən sizdən bir şey
dəqiqləşdirmək istəyirəm. Siz orada Gəncə hərbi prokurorunun adını çəkdiniz ki, Tərtərə həmin gecə gəlib və deyib ki, oğlunuza, mən demişdim, biz görüşəcəyik. Bunlar Gəncə hərbi prokurorunla oğlunuz arasında hansı münasibətlər olub ki, o şəxsən gəlib ora. Deməli, o xəbərsiz olmuyor bu məsələdə. Deməli, mən oğlum o kəşfiyyatdan qaydandan sonra onu Şəmkir Asobu Adil qurumu onu yoxlayıb, hər tərəfli bir həftə ərzində sərbəst bıraxıblar ki, imtihandan yaxşı keçdin, gedə bilərsin. Və bundan bir ay mı, ay yarım mı sonra Gəncə hərbi prokuroru bu işlə maraqlanır. Və oğlum Murova gedib, Murovda işləyirdi. Mənim oğlum Tərtərdə yox, Murovda işləyirdi hərbi hissədə. Ora gedəndə, hər gün işə gedəndə ona zəng eləyirdilər ki, təcili Gəncə hərbi prokurorluğuna gəl. Oğlum gedirdi, elə bil ki, bu yol pulu, azı 30 manat yola xaçlamalıydı ki, bu təzdən qalsın Gəncəyə getsin, prokuroruya oradan qalsın işinə getsin. Və bir neçə dəfə belə olandan sonra mən özüm Əmray Mehdiyevin qəbuluna getdim və dedim ki, uşaqda nə istəyirsiniz, uşaq dedim ki, hərbiçi, o dedi ki, yoxluyuruq. Mən indi onu sonra mənə söylədim, mən bilmirdim. Dedi ki, mama, mənim əmrimi, həbs əmrimi Əmrah Mehdiyev verib. Dedim, nəyə görə? Dedi, sən onunla çox təhqir edici danışdın. Dedim, mən olan kimlənsə təhqir edici danışam. Deyir, sən yadına sal, biz sən danışanda necə danışırsan? Həmşə, ya prezident, mərhum prezident Heydər Əliyevin adına, ya indiki prezident İlham Əliyevin adınla danışırsan. Və bu, o adları eşidəndə geri çəkilib, mənim işimi bağlatdırmışdı. Və mənim sualım var, əgər mənim oğlumun taksiri var idi, Gəncə hərbi prokurorluğu, bircə dənə İlham Əliyevin adından qorxub mu sən dokumentləri bağlatdırır? Və sonradan ucu bu Tərtər hədisəsi olanda əlinə nə tədirə bir fürsət düşür ki, bu uşağı tutdursun və istədiyini elətdirsin. Orada da elə məsələ buyurdu. Əmrah Mehdiyev məsələsi budur. Mən desəm də çox vaxt elə fikir vermirlər, deyilər Əmrah Mehdiyev kimi, deyirəm Gəncə hərbi prokuroru. Əgər o bircə dənə mənim oğlumun əmrini verirsə, deməli, o birilərində də elə bir məsələlər var, biz bilmirik. Susurlar adamlar, çox susur. Buyurun, Müfrəddin bəy, buyurun. Aydındır. Valdə xanım, Məsəhət xanım, Valdə xanım, Ulu Tanrıdan oğlunuza rəhmət diləyirəm. Başınız sağ olsun. Sizin də Allah evladınıza qapaşsın. Başqa nə diləmək olar? Valla çətindir, danışma çox çətindir. Deməli, Rüfət bəy, bu məsələyə yanaşma, məsələ Avropadan yanaşma deyəndə, yəni Avropadan, Avropa mətbuatında, Avropa cəmiyyətində bu fikir, demək olar ki, bu fikir haqqında ümumiyyətlə məlumat yoxdur. Yəni, bu fikir ancaq Azərbaycan televiziyalarında, o da dövlət televiziyalarında yox, internet televiziyalarında gedir və mətbuatda, Facebookda, YouTube-da, Valdə xanımın bir neçə videolarına mən qulaq asmışam şəxsən. Valdə xanımın bir neçə videosu var YouTube-da. Deməli, bu iki cür yanaşma. Avropa cəmiyyət tərəfindən, Avropa tərəfindən bu işə təhtəl qaydada, yəni ki, Valdə xanım və qeyri, deməli, zərər çəkmiş ailələr əgər Avropa məhkəməsinə, insan haqları komitələrinə şikayət edərsə, ancaq o halda münasibət ola bilər. O ki, qaldı diaspora. Temur bəy də bəyək qeyd elədi. İndi biz diaspora xaricdə, mühazirətdə yaşayan Azərbaycan türkləri kimi, deməli, biz izləyirik. Həddindən artıq bu Tərtər məsələlərini şəxsən mən çox izləyirəm. Qəzetləri açıram, Azərbaycanın hətta internet vasitəsilə dövlət mənsublu qəzetlərini, müxalifət mənsublu qəzetlərini, sonra sosial setlərdən izləyirəm videolar, yazılar. Hələ də qane eləmir. Qane eləmir belə ki, Azərbaycan cəmiyyəti bu işə hələ bir mənalı olaraq qiymət verməyib. Qiymət verməyib belə ki, elə bil ki, biraz biganəlik var. Yəni, zərər çəkmiş ailələr, evladlarını itirmişlər,
evlatları evlatlarına mənəvi evlatları mənəvi zərər görmüş valideynlər, ailələr haray çəkir. Prokurorluq orqanları qarşısında, prezident aparatları, digər orqanlar qarşısında. Amma cəmiyyətə hələ bu elə bir böyük təsirini biz görmürük. Mən görmürəm. Cəmiyyət olaraq hələ cəmiyyət bunu anlamır. Deməli, mən belə bir giriş vermək istəyirəm ki, bayaq Teymur bəy də, dəyər Teymur bəy də söylədi. Deməli, Xocalıda 739 nəfər, 769 nəfər, yəni dəqiqləşdirmə ola bilər, 800-ə qədər bizim ermənilər bizə soyqırım törətdi. Amma burada nə qədər insanın həlak olmasına asılı olmayaraq, bu öz millətimizin, yəni öz hakimiyyətimizin millətə qarşı törətdiyi soyqırımdır. Hətta burada Xocalı soyqırımından 5 dəfə, 10 dəfə say aşağı da olsa, bunun qiyməti millət üçün çox belə üzücüdür. Yəni, özümüz özümüzə soyqırım etdik biz. Mən bunu belə dəyərləndirirəm. Məsəd xanım danışığında dedi ki, mənim oğlumu prezidentin adından apardılar. Doğrudan məni bu çox belə həddən artıq maraqlandırdı. Dəhşətə gəldim mən. Necə ola bilər ki, hərbi geyimdə, hərbi prokuraturanın insanları gəlsinlər prezident adından, özdə prezident sizi qəbul eləyəcək, belə geyinin, elə geyinin, ayaqqabınızı silin, nə bilim nə. Bu çox dəhşətli haldır. Yəni, bu çox şeylərdən xəbər verir. İndi mən qayıdıram, bax bu, deməli, vətən müharibəsi, son müharibə, 44 günlük müharibədə müharibə başlayanda çox məsələlər aydınlaşdı. Dedilər ki, Azərbaycanın hərbi nazirliyində da sayı qeyri-dəqiqdir. Onlarca, yüzlərcə casuslar var. İkinci, üçüncü dövlətə işləyən casuslar var, böyük rütbəli. Bununla başında gizlim deyil də, Nəcməddin Sadıqov durur. Biz çox gözlədik, axırı müharibənin... Bilmirəm, neçənci günündəsə Nəcməddin Sadıqovun işdən götürülməsi barədə nə sərəncam oldu, nə bir şey oldu. Elə bil ki, Azərbaycanın iqtidarında prezident yoxdur, baş nazir yoxdur, hərbi prokurorluq, ümumiyyətlə orqanlar yoxdur. Nəcməddin Sadıqov adlı da deməli, onun vəzifəsi, Rüfat bəy onun vəzifəsi necə gedirdi? Nəcməddin Sadıqov baş qərargah rəisi. Müdafiə Nazirliyinin baş qərargahı, baş qərargah rəisi elə bir yox imiş. Yəni, deməli, Müdafiə Nazirliyi sistemindən Nəcməddin Sadıqovun adı çıxarıldı. Müdafiə Nazirliyi açanda internet vasitəsilə Müdafiə Nazirliyinin saytına girəndə Nəcməddin Sadıqovun adı yox idi. Amma bir dənə də məlumat getmədi ki, Nəcməddin Sadıqovun adını kim çıxarıb oradan, niyə çıxarıb? Nəcməddin biri dedi, ev dustluğundadır. Biri dedi, nə bilim, artıq həbs olunubdur. Bugün Nəcməddin Sadıqov haradadır. Yenə hakimiyyət susur. Dedilər, Nəcməddin Sadıqov haqqında cinayətçi qaldırılıbdır. Yalandır. Heç bir cinayətçi yoxdur. Nəcməddin Sadıqov işdən niyə götürdülər? Hansı əyri əksiklilərə görə, hansı cinayət mi törədib, neyniyib, onu niyə götürdülər işdən? Bugün Nəcməddin Sadıqov oturubdur Moskvada və növbəti təxribatları hazırlayırlar. Deməli, mən nəyi demək istəyirəm? İndi yüzə yüz mən demirəm ki, bunu Nəcməddin Sadıqov törədibdir. Amma Nəcməddin Sadıqov tipliyi adamlar Müdafiə Nazirliyində tək deyil. Nəcməddin tək deyildi orada. Deməli, bu işdə dəyərli Məsadi xanım demişkən ki, mənim oğlumu prezidentin yanına onun adından apardılar. Deməli, belə çıxır ki, ölkəmizin Ali Başkomandanı bu işlərdən məlumdur bu işlər ona. Bu işlərin törəməsi də ona məlumdur. Onu törədənlər də məlumdur.
Ve bu ondan haber verir ki Azerbaycan'da bizim bilmediğimiz büyük cinayetler törenibdir. Bu meselelerden bağlı hem Valide Hanım hem Məsəd Hanım'ı kısa olsa eşidək, sonra sizinle verilişi bitireceğiz. Verilişin sonuna 10-12 dəqiqəmiz kalıp size qaydacağız. Valide Hanım, Məsəd Hanım ve Valide kısa lütfen kısa cevap verin ki bir saatte zaten verilişimizin müddəti. Sizin ölkə başçısının bu məsələdən bağlı xəbərdar olması haqqında məlumatınız var mı? Qısa, Validə xanım. Rüfət Bey, bir onu deyim ki, ziyalımız dedi ki, Avropa Məhkəməsinə vermək lazımdır. Mən bildirim ki, Avropa Məhkəməsi artıq 3 ildir qərardan vermişəm. O 5 nəfərin də qərarını əlim alan kimi Avropaya vermişəm. 3 nəfər qalıb, o 3 nəfərdəki məhkəmə bu 5-ci ildir keçirmirlər, qərarı vermirlər ki, onları da verəm. Mən heç bir işdən qalmamışam. Yəni ki, bir də o tuturuş şərait turanların artıq Avropaya göndərilib işləri. Yəni biz lazım olan qədər işlərimizi, bunlara güvənimiz yoxdur. Olmuyor, olası da döyüldü. Hər dəfə 2 ildir deyirlər ki, bir aydan sonra, 2 aydan sonra haqq yerini tapacaq. Ama neticede hemşe dediğim kimi hiçbir şey yoktu, aldatıcı şayelerdir. Özde bir yerden yayılır. Bütün erazilere, bütün kimse, o deyir, benim yukarıda adam vardı, bu söz deyilir, bu deyir, neticede yalan çıxır. Qaldı da ki, sizin dediğiniz için prezidentin haberi var, yoktu. Mən size deyim, evveler olmasa da, prezidentin bu son 2 ilde her bir şeyden hemşe haberi olubdu. Bilirik ki, evvel bir günə xəbər olubdu. Amma mən sizə deyim ki, mən şəxsən öz fikrimi deyirəm, mən həmişə iki yol ayrıca qalıram. Elə şeylər var üstə qoyanda, deyirəm prezidenti, bunlar elə bizlə bərabər, xalqla bərabər prezidentlə xəyanət ediblər. Elə bunlar hakimiyyəti, bunlar İlham Əliyev məsəl üçün çıxartmaq üçün bunu ediblər. Bir tərəfə baxanda, ama bax görəm ki, yox, elə prezident elə bunlarla, bu olmasa bu boyda geniş cinayet ola bilməzdi. Elə bunu yani emri veren prezident olur. Hansı yolunu alıp bilə bilmərəm, bu olurdu. Yani indiyə nə qədər gəldiyim yollarda mən hər niyəsi olsam da deyirəm yox, ola bilməz. Burada İlham Əliyev özü verib bu emri. Amma sonradan bəzi şeylərlə qabaqlaşdığım, bu 4 ildə qabaqlaşdığım işlər olurdu ki, yekun nəticədə görmüşəm ki, yani tam bir fikrə gələ bilməmişəm, yalanı yoxdur. Məsəd xanım, eşidək eyni sualını. Mən sual belə cevap verim ki, Elmar Allah verdiyinin sözünlə cevap verim ki, orada Seysulan məsələsi gedir. Aprel döyüşləri vaxtı prezidenti aldadırdılar və nəticədə üstü açılanda elə orada Elmar bəy özü deyir, Nəcməddinin adını çəkir, Zakir Həsənovun. Onlar tələb edirlər prezidenti aldatmağa. Elmar bəy aldatmır. Və bunun nəticəsi bu uşaqlar hamısı həbs olunur, işgəncədən keçir. Mən başa düşən qabaqlar prezidentin xəbəri yox idi. İndi bu son məsələlər bilinir. Prezident ucu xəbəri ola bilər. Amma mən sizə bir şey də deyim. Onlar həmişə hərbi prokurorluq bilirdi ki, mənim bütün məktublarım ünvanlanır prezidentə, vitse-prezidentə. Ona görə onlar qabağımda düz dururdular. Deyirdilər, bircə yazma. İnansız, Ülvi Əhmədov hətta az qalır, qarşımda bircə diz çöküb yalvarmağı qalırdı ki, Məsəd xanım, yazmayın. Mənə hər yerdən bircə dənə indiyənə kimi yadımdan çıxmayıb, Heydər Əliyev fonduna da getmişdim. Orada mənə cavab gəldi ki, paçent cavab verdilər ki, prezidentin səlahiyyəti çatmır. Onda uşaq mən nervləndim ki, necə yalnız çatmır prezidentin səlahiyyəti. Axı bunu bilməlidir, onun adından eləyibdilər. Bunu eləyən adamlar onun adını istifadə eləyib eləyirlər. Çox doğru, çox doğru. Prezidentin bundan xəbəri var mı? Bəli, biraz da kuriyoz durumdur bu. Yəni necə ola bilər? Ölkənin həm də Ali Başkomandanı orduda baş verən bu şəkildə 1767 nəfərin ölümünə səbəb olan bu olaydan, yəni işkəncəsinə, ölümünə, həbs olunmasına səbəb olan bu olaydan xəbərsiz olsun. Hər halda bizim məqsədimiz media olaraq ictimailəşdirməkdir. Yəni prezident də bundan mesajını alsın. Ölkənin əlaqədar qurumları da mesajını alsın, millət də mesajını alsın. Və bugün çox dəyərli xaricdə yaşayan iki soydaşımızı bu verilişə dəvət etmək də məqsəd budur ki, bir də onlara sizin dilinizdən olayları çatdıraq. Təbii ki, başqa kanallarda izləyirlər. Amma bizim kanalda sizi bir araya gətirməkdə məqsədimiz bir də həm də odur ki, o soydaşlarımız zaman-zaman mesajları var bundan bağlı ki, biz də bu məsələnin aydınlaşmasını istəyirik. Biz də Validə xananın, Məsəd xanımın digər bacı və qardaşlarımızın yanında olduğumuzu bəyan edirik. Yəqin ki, bununla bağlı verilişimizin sonunda həm Teymur bəyin, həm Nuxrəddin bəyin sözləri olacaq. Buyurun, Teymur bəy.
Rüfat Bey, təkcə deməli valide ananın Məhsəti xanımın yanında döyülür. Bütün Azərbaycanda baş verən bu cür hadisələr kimlə baş verirsə o insanların hamısının yanındayıq, mənəvi olaraq yanındayıq. Yəni biz özü bilirsiniz ki, dünyanın ən aktiv diasporası bizim İsveçdədir. İsveçdə istənilən vaxtı biz hər zaman burada etiraz səsimizdə bildiririk, mitinglərdə keçiririk. Məsələn, Mehman Hüseynovun başına gətirən, həbsdə başına gətirən oyunlarla bağlı bilirsiniz ki, ilk olaraq biz burada mitinglər keçirdik və ümumiyyətlə Azərbaycanda gedən siyasi proseslərin heç birinə biz laqeyd deyilik. Çünki siyasi məsələ olmasa, biz partiya mənsubiyyətimiz olmasa da Azərbaycan bizimdir. Azərbaycan hər kəsindir. Azərbaycan oradan çıxan, ümumiyyətlə pasportunda, mən hara geçsəm, mənim pasportumda Azərbaycan yazılır. Yəni hər yerə geçsəm, onu özümlə mən daşımağa məcburam. Yəni məcbur deyəndə ki, ondan fəxr eləyirəm mən. Amma bu insanların başına gətirilən bütün hadisələrdə biz onların yanındayıq. Məsələn, valide anaya mən mətəl qaldım. Çox belə müsbət dərəcədə mətəl qalmışam. Bu insanda nə qədər böyük iradə var. Yəni nə olardı bütün Azərbaycan insanları valide ana kimi olaydı? O bizim dostlardan biri bir dəfə dəlixanaya salmışdı. Dostlar deyəndə ki, o siyasi uşaqlardan birini həbsxanaya salmışlar. Oradan çıxandan sonra deyir ki, mən deyir qardaşlarım, elə hesab eləmir, mən sizin hüquqlarınızı müdafiə edirəm. Mən öz hüququmu müdafiə edirəm və alıram hüquqlarımı. Yəni haqqımı alıram deyir mən bunlardan. Siz də mənim kimi mübariz olun və haqqınızı alın. Bütün analar, yəni onlara qarşı deməli törədilən haqsızlara qarşı bütün analar valide ana kimi mübarizə olsaydı, döyüşkən olsaydı və bu işin dalında duran olsaydı, onda Azərbaycanda bu problemlər olmazdı. İnsanlar susurlar. Susduqları üçün də bugünlər valide ananın başına gəlir o hadisə, sabah Məhsəti ananın başına gəlir, bir üçün Rufatın başına gəlir, o bir üçün Teymurun başına gəlir, sonra Müqrədin və s. və ilə axır Azərbaycan cəmiyyətinin başına gəlir. Ona görə biz hamımız bir-birimizə dayaq olmalı. Çünki burada şər və xeyir qüvvələrin savaşı gedir Azərbaycanda. Özü elə bir savaşdır ki, həmişə nədənsə şər qüvvələr qalib gəlirlər. Bunun üçün də biz eləməliyik ki, xeyir qüvvələr daha çox olsunlar. Xeyir qüvvələr, Azərbaycanın sevən qüvvələr, Azərbaycanın demək, bu cinayətlər Azərbaycanda baş verir, başqa yerdə baş vermir. Və bunların hamısının görə də məsuliyyət anayasaya and içmiş dövlət başçısı üzərinə düşür, prezidentin üzərinə düşür. Prezidentin bundan xəbəri yoxdur məsələsi yox. Xəbəri yoxsa onu demək heç o prezident deyil. Xəbəri varsa niyə bu işləri dayandırmır? Yəni bu nə məsələdir? Demək ki, bu məsələlərin başına valla bəzən belə bilmirəm, bu sərt olur, yoxsa necə olur, televiziyada hər halda bizim bu çıxışlarımıza məsuliyyəti bir özümüz daşıyırıq, televiziyaya məsuliyyət daşımır. Mən məsələn, inanmıram ki, bu məsələdə, bu məsələlərin başında duran İlham Əliyev deyil və yaxud da ki, Azərbaycan dövlət rəhbəri və yaxud onun yanında, necə yəni gücü çatmır? Gücü çatmırsa niyə orada oturubdur və? Nəyə gücü çatır? Və biz birinci adam onu hesab verir. Məsələn, elə hesab elə deyək ki, Allahın gücü çatmır bu işə. Azərbaycanda da Allah oldu da, Azərbaycanı idarə edən o kişidir da. Necə yəni gücü çatmır? Nəyə gücü çatır və? Demək onda bu hadisələrin başında duran bu adam özüdür. Yəni bu dayandırmalıdır, son verilməlidir bu məsələ, bu qurtarmalıdır bu məsələ. Yəni əgər cinayət ortasında, cinayət çıxıbsa və bu cinayət törədilibsə və insanlar hamı çıxırlar televiziyada, orada, burada, səhərdə, axşama qədər şikayət edirlər, deyirlər, sözlərin deyirlər. Və o instansiyalar keçirlər, məhkəmə instansiyaları keçirlər. Bunları sən də görmürsənsə və buna görə bir ölçü götürülmürsə, bu nə olmalıdır və? Bunlar hamısı. Ona görə biz hər zaman sizlərin yanındayıq, valide ana, Məhsət xanım. Hər zaman biz də sizin öz övladınızı, qardaşınızı. Nə lazım olsa biz əlimizdən gələn, yəni sizin səsinizin hara çatdırılmasında, bizim əlimizdən gələn nə varsa biz onu eləməyə hazırıq. Təşəkkürlər Teymur bəy. Məhsətdin bəy deyişidək son olaraq. Valide xanım çox sağ olsun. Mənim dediyim sözləri elə bir ki, bana təkan verdi, biraz da dedi. Mənim son sözüm burada yarımcı kalmışdı ki, bu hadis, tərtər hadisələri böyük bir cinayətin davamıdır. Edilmiş cinayəti örtbastır etmək üçün davamdır. Aprel döyüşlərində, bəli Valide xanım, aprel döyüşlərində böyük cinayətlər törənib. Böyük cinayətlər. İndi o cinayətləri örtbastır eləmək üçün sizlərin, digərlərinin evlatlarını, oğullarına, qızlarına şər atacaqlar. O bugün də davam edir. General Həşimovun öldürülməsi də elə belə hal deyildi. Yəni, vaxt azlığından istifadə eləyərək, mən istəyərəm ki, bu hadisələr, ümumiyyətlə bu tərtər hadisələri başda olmaqla, bugünkü bizim qazilərin durumu, şəhid ailələrinin durumu, bunun hamısı bir setdir, bir zəncirvari halqadır.
Yani Tərtər hadisəsində bir cana qalan soydaşlarımız deməli eyni zamanda şəhid ailələrinin bütün Aharayna da səs vermirlər, qazilərimizə də səs vermirlər, bir cana qalırlar. Yəni mən soydaşlarımızı biraz aktiv olmağa çağırıram. Bugün sabah sizin başınıza gələcək. Yəni ki, biraz gözü açıq olaq. Bizim bizdən başqa dostumuz yoxdur. Azərbaycan elə bir geografik yerdə yerləşir ki, düşmanlar əhatəsindəyik biz. Yəni, biz özümüz özümüzə kömək eləməliyik. Özümüz özümüzə arxa olmalıyıq. Bir millət olaraq biz gərək aktivliyi artıraq. Dövlətdən tələb eləyək, orqanlardan tələb eləyək, öz hüquqlarımızı tələb eləyək. Hüquqi pozulan qonşunun, qohumun, dostun, el oğlunun köməyinə gələk. Yəni ki, bizim bizdən başqa dostumuz yoxdur. Sağ olun, var olun. Məndən bu qədər. Çox sağ olun, Müfəttin bəy. Biz də bütün Sveçdə yaşayan soydaşlarımıza Bakıdan, öz ana vətənimizdən salamlar göndəririk. Vətənin dərdinə şərik olmaq da hər vətən oğullarının işi deyil. Siz də zaman zaman, yəni təkcə bir Tərtər məsələsi deyil, Azərbaycanda bir şəxsin ayağı zərbə görəndə, ayağına daş dəyəndə mən əminəm ki, sizin kimi dünyanın istənilən nöqtəsində yaşayan dəyərli soydaşlarımızın rəyinə o daş dəyir. Bayaq Teymur bəy də qeyd etdi, Sveç bizim Azərbaycan icmasının ən aktiv diasporaya malik olduğu ölkədir. Elə həm Teymur bəy, həm Müxrəttin bəy də həmin o aktiv diasporanın ləyaqətli təmsilçiləridirlər. Təmənnə ummadan diaspora fəaliyyəti göstərmək önəmlidir. Hə, Bakıdan idarə olunan diaspora sayılmaz ki. Fatı qalq, fatı otur prinsipi ilə diaspora fəaliyyət göstərməz. Onları çağırsaq, heç Tərtər məsələsi haqqında danışmazlar. Müstəqil insanlar cibindən diaspora fəaliyyətinə pul xərcləmək önəmlidir. Bakıdan 3 manat, 5 manat göndərirlər. İndi hər halda bugünkü verilişimizin mövzusu diaspora deyil. Mən təşəkkür edirəm Teymur bəy, Müxrəttin bəy sizə və xüsusilə valide anamıza, Məhsət xanıma. Keçmiş olsun Məhsət xanım, başınız sağ olsun valide xanım. Nə hər zaman biz haqqın yanındayıq, hər zaman biz haqqı tapdanın yanında olmalıyıq. Bu bizim missiyamızdır, bu bizim borcumuzdur. O cümlədən də Tərtərdə baş vermiş cinayətdə qurban gedənlərin, haqqı tapdananların yanında olmaq. Bugün diaspora nümayəndələrlə sizi görüşdürdük. Gələn həftə başqa günlərdə başqa bir sahənin nümayəndələri ilə və eyni zamanda yenə də Müxrəttin bəy, Teymur bəylə çox istəyərdim ki, bu mövzunu davam etdirək qarşıdakı həftələrdə. Hər halda durum dəyişəcəksə yenə müzakirə edəcəyik. Durum Avropaya gedəcəksə yenə də orada bilin ki, yanınızda, arxanızda dayanan soydaşlarımız var. Çox sağ olun, var olun. Əziz izləyicilər, canlı yayımızın burada sonuna gəlib çatdıq. Lütfən verilişimizi sonunda xahiş edirəm ki, verilişimizi bəyənin, paylaşın ki, bu anaların, bu bacıların, bu balalarımızın haqqı, tapdanan haqqı yerdə qalmasın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.